Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Naxçıvan Muxtar Respublikasının əməkdar artisti, aktyor, rejissör Vüsal Rzayev vəfat edib. Bu barədə teatrının direktor muavini Səməd Canbaxşıyev sosial media hesabında məlumat yayıb. Onun sözlərinə görə aktyor bugün dünyasını dəyişib. Qeyd edək ki, Vüsal Rzayev 1968-ci ildə fevralın 2-sində Naxçıvanda anadan olub. 1999-cu ildən aktyor kimi fəaliyyət göstərən Vüsal Rzayev Naxçıvan Dövlət Musiqili Dram Teatrında bir çox tamaşalarda rol alıb. O, həmçinin Cəlil Məmmədquluzadənin hekayələri və Ər pyesi əsasında hazırlanan Pirverdinin Xoruzu, Göz Ağrısı və Eşk Belası bədii televiziya filmlərinin senari müəllifi və quruluşçu rejissoru olub, Allah rəhmət eləsin, amin.